Ayın 15'i Noyabır. Saat 15.35. 4'e 25'teyiz orada. Pavarotti'de. Ora. O de orada. Bizim hoşbəxtliyə bax ki, bugün Kəlbəcər səmtdə ayın 15'i 15.35. Uca 15.40. 4'e 20 dəqiqə qalır. İnşallah. Bu yolla Kəlbəcərə gedərik. Sami. Bəli. Səndən bir şey xahiş edeyim. Bir arzun var idi. Bəli. Kəlbəcərə sarı bir neçə addım atıb namaz qılacaqsan. İnşallah. Buyur namazını qıl. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Adam var. Eşhedü en la ilahe illallah. Ermənidir. Eşhedü en la aliyye meccedullah. Hayyalat sanat, hayyalat sanat. Çık bakalım. Karabağ'da şehit olmuş kardeşlerin ruhu şad olsun.